Mən ümumiyyətlə hər ilin yekunlaşmasına yaxın növbəti ay üçün vision board və yaxud da məqsədləri yazılı şəkildə yazan insanlardanam. Ona görə 2025 üçün demək olar ki, həyatımın dəyişim illərindən biri deyə bilərəm. Hansı ki, həm karyera baxımından ciddi şəkildə dəyişikliklər əldə elədim, təhsilim baxımından çoxdan arzuladığım xaricdə təhsil arzumu reallaşdırdım. Həmçinin şəxsi həyatımla bağlı bəzi məsələləri demək olar ki, icra etdim. Əlavə olaraq ki, səyahət sevər olduğum üçün 2025-ci ildə 6 ölkə, 18 şəhər gəzmək, səyahət etmək şansım oldu. Hər birinizin bayramını təbrik edirəm. Ümid edirəm ki, Azərbaycan xalqı üçün, millətimiz üçün uğurlu bir il olar. Mən bu il əsgərdən qayıtmışam. Yine ailəmlə zaten inşallah bir yerə keçirdəcək. Gözləyirəm inşallah yeni ildə iş məsələsi həll olsun, hər şey yaxşı olsun. Məndən başqa hamıda da yaxşısı olsun. 2025 mənim üçün nə çox əla keçmədi, nə belə pis keçmədi. İnşallah 2026-da ən gözəl şeyləri gözləyirəm. Özüm üçün birinci can sağlığı, ikincisi də ki, evim yoxdur. İnşallah 2026-da mənə də ev qismət olar. Bu il tam nə yaxşı, nə pis, belə orta keçmişəm. Gələn ildə ki, yəni gözləntilərim yaxşıdır inşallah. Maddi halınızın yaxşı olması, yəni əsas budur. Yəni insanların maddi durumu yaxşı olsa da, əhvalları da yaxşı olar. Yəni hamı üçün yaxşı günlər arzu edirəm. 2025-i yaxşı keçirtmişik şükür. 2026-da yenə can sağlığı arzu edirik. Bütün ailəmizə, uşaqlarıma arzu edirəm inşallah. Bu qədər. Sizcə insanlar ötən illərlə müqayisədə son illər niyə yeni ili daha belə bir coşqusuz, sönük qeyd edirlər? Çünki indi hal-hazırda telefonlar var. Əvvəl belə şeylər yox idi. Bizim vaxtımızda çox qəşəng keçirdi. İstər yeni ilimiz, istər Novruz bayramımız, hər şey maraqlı idi. İndi sadəcə uşaqlar hamısı telefona maraq göstərir deyənə heç bir bayram onlar üçün maraqlı deyil. 2025 necə deyim, normal keçdi. İnşallah ki 2026-da imtahan verəcəm. İmtahan nəticələrimi yəni indi daha çox fikrimi imtahanıma yönəltmişəm. İnşallah ki yaxşı olar, yüksək nəticə göstərərəm. Yəni ailəmi də sevindirərəm, özüm də sevinərəm. 2025-dəki belə normal keçdi. Yaxşı cəhətləri də oldu, pis cəhətləri də belə normal. 2025-ci il mənim üçün çox xoş keçmədi açığı. Təbii ki, olan, olmayan, əldə etdiyim, etmədiyim hər bir şey üçün minnətdaram, hər zaman da şükür doluyam. Amma istədiyim kimi keçməmişdi. Mən bunu elə 2024-ün sonlarında hiss eləmişdim ki, 2025 mənim üçün biraz mənfi olacaq. Həqiqətən də gözlədiyim kimi oldu. Əsas da sağlıq baxımından. Çünki insan hər zaman deyir ki, əsas can sağlıqda, amma bunu başa düşmək bir qədər çətindir. 2025-də mən bunu daha çox anladım. Çoxlu uğurlarım oldu, xarici səfərlərim oldu, səyahətlərim oldu. Bir çox beynəlxalq arenalarda çıxış elədim. Amma sağlığımda daha çox problem yaşadığıma görə gördüm ki, həqiqətən də insanın canı sağlam olmayanda başqa heç bir şeyin dəyəri olmur.